У России очень много живой силы, сейчас объявлена мобилизация. Birincisi, Rusiyanın böyük canlı qüvvəsi var və bu gün o böyük səfərbərlik elan edib. Onlar müharibədə istifadə edəcəyi insanlara acımayacaq. İkincisi, Rusiyanın xüsusilə iri çaplı silahlar daxil olmaqla xeyli resursları var. Buna görə də o bizə hər hansı cəhətdən zərər vermək, bunu artırmaq üçün sona qədər gedəcək. Burada vacib məqam var. Rusiya xarika hadisələrindən sonra başa düşür ki, bu müharibəni uduza bilər. Söhbət ölkənin siyasi elitasından gedir. Bundan başqa Xaribənin gedişatını izləyən dünya anlayır ki, Rusiyanın güclü ordusu və keyfiyyətli istehsalı olan geniş miqyaslı hərbi sənaye kompleksi yoxdur. Hətta ölkənin hazırda strateji və taktiki baxımdan istedadlı komandirləri belə yoxdur. Mən də yerdim ki, Rusiya bu müharibiyə tam hazır deyil, lakin onların böyük həcmdə resursları, canlı qüvvəsi, texnikası və sursatları var. Təəssüf ki, biz insanlarımızın həyatı hesabına öz ərazilərimizi azad etməliyik. Bu qısa müddət davam edəcəyi proses deyil. Əlbəttə qışa, yəni yenilə qədər Ukrayna ərazilərinin azad edilə biləcəyini söyləmək istərdi.